Bakı şəhərində isə qətl tör edilib. Hadisə 9-cu mikrorayonda Mircəlal küçəsi 25 ünvanında qeyd alınıb. Rayon sakini Əli Əliyev qardaşı Muradı bıçaqlayaraq öldürüb. Əli Əliyev hadisəni tör etdikdən sonra qaçıb. Hazırda polis onun tutulması istiqamətində əməliyyat axtarış tədbirlərini davam etdirir. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Araşdırma aparılır. Qətlə yetirilən Murad Əliyev Çevik polis alayının Nəsimli rayon bölməsinin əməkdaşı olub.